İsmaillı'da evden pul ve kızıl uğurlanıb. Şübhəli şəxs qismində dilənçiliklə məşğul olan şəxs saxlanılıb. Dilənçi dilənmək üçün qapısını döydüyü evden 4000 manata yaxın pul aparıb. Avqustun 28-ci İsmail rayon polis şöbəsinə rayonun Qurbanəfəndi kəndində yerləşən evlərin birindən 2000 manat pul və 2240 manat dəyərində qızıl ziynət əşyalarının uğurlanması barədə məlumat daxil olub. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində həmin cinayət hadisəsinin Mahmudova sahibi Əli qızı tərəfindən törədilməsi müəyyən edilmiş. Həmin şəxs şübhəli şəxs qismində tutulmuş və hazırda cinayət işinin istintaqı davam etdirilir. Şöbəyə gətirilən Yevlax rayon sakini sahibə Mahmudova dilənçiliklə məşğul olduğunu deyib. Dilənmək məqsədi ilə bir ay əvvəl qapısını döydüyü evdə heç kim olmayanda oradan uzaqlaşmaq istəyib. Bu zaman onu arxadan şeytan çağırıb. Peşmanam, gördüyüm işimdən peşmanam. Şeytan aldatdı məni. Üzr istəyirəm hamısından. Saxlanılan şəxs ifadəsində uğurladığı qızıl ziynət əşyalarını Bakı şəhərində satdığını, əldə etdiyi pulu isə xərclədiyini bildirib. Şeytan tərəfindən aldadılma, məsuliyyətdən azad edilmə halı kimi nəzərdə tutulmadığından sahibə Mahmudova barəsində cinayət işi başlanılıb. Onun digər cinayətlərdə iştirakının olub-olmamasının müəyyən edilməsi məqsədi ilə araşdırmalar davam etdirilir.